Nöbetin hamzedimiz, hürmetli Tofiq Yavuklu. Buyurun Tofiq Bey. Bir daha hamınızı salamlayıram, hürmetli xanımlar, hürmetli bəylər. Bir başa mətləbə keçirəm. Bəli başdan deyirəm ki, mən əlbəttə çıxışımı təmin üzərində bulacaq. Amma biləsiniz, mənim heç kəsindən düşmənçiliyim yoxdur. Bu tənqid olmalıdır, fərqi yoxdur. Mənə olan münasibətdən asılı olmayaraq hamı mənim müsavatçı qardaşım, bacımdır. Burada Arif bəy, İsa bəy otururlar. Müsavatın çağdaş tarixi onların adından bağlıdır. Və tarixdə ad yazıblar, Azərbaycan tarixində varlar və sadəcə də uğurlara imza atıblar. Bir halda ki, mən namizədliyimi irəli sürmüşəm. Bu deməkdir ki, mənim narazı olduğum məqamlar var. Əgər belə olmasaydı, mən zəhmət çəkib namizədliyimi irəli sürməzdim. Ona görə keçirən bir başa demək istədiklərimə. Hörmətli dostlar, lider partiyanın fəaliyyətini xarakterizə edən amillər var. O nədir? Yəni, heç kəs düşünməsin ki, bu liderin partiyanın bizim görmədiyimiz bir fəaliyyəti var və orada həmin lideriyə, partiyaya belə fövqəladə bir fəaliyyət göstərir. Hamısı gözümüzün önündədir. Bəli, bu konkretdir. Meydanlar, fiziki meydanlar, mətubat və sosial şəbəkələr. Və mən bu üç fəaliyyətdən narazıyam. Və mən bu üç fəaliyyətdən narazıyam və görürəm ki, Müsavat Partiyası bu sahədə açıb geriliyib, irəli getmir. Bilirsiniz necədir? Əlbəttə ki, təbliğat belədir, hər kəs özünü tərifləməlidir, xoş sözlər deməlidir. Amma biz müsavatçıyıq, reallığı nəzərə almalıyıq. Yeni deyirəm, siz bu dəfə qəlbinizin səsinə və reallığa səs verməlisiniz. Əvvəlki kimi dostluqda da qala bilərsiniz, çay da içə bilərsiniz, yəni kimə söz veribsiniz, kimlə münasibətiniz yaxşıdır. Amma bu sizin həqiqətə və doğru olana səs verməyinizə mane olmamalıdır. Mən əvvəl ona görə dəyişiklik tələb edirəm ki, baxın, bu illər ərzində, yəni İsa Qəmbər 92-ci ildə Müsavat Partiyasının Azərbaycanda fəaliyyəti bərpa olunandan, sonra partiya rəhbəri edib, ondan sonra hörmətli Arif bəy. Əslində, bir komanda idarə edildi. Eyni üsul, eyni düşüncə, eyni tərz. Mən sizi dəyişikliklərə çağırıram. Yeni nəfəs, yeni hava gəlməlidir. Yeni istiqamət, yeni ruh gəlməlidir. Bu insanların xidməti, qeydə situasiya indi fərqlidir. Bir var bir demokratik ölkədə partiyanın işini qurması, işini təşkil eləməsi, hakimiyyətə hazırlaşması. Bir də var Azərbaycan kimi ölkədə dəyişikliklər uğrunda mübarizə aparmaq. Biz inqilabın lazım olduğu bir ölkədəyik. Dinç xalqın ayaqlanması nəticəsində baş verəcək dəyişikliklər uğrunda mübarizə aparan bir təşkilat olmalıyıq və burada öncül olmalıyıq. Ona görə mən özümü bax bu dəyişikliklərə hazır hesab edirəm və mənə elə gəlir ki, mənim şəxsi nümunəm buna kifayət qədər əsas verir. Mən belə bir emosional adam deyəm, hər şeyi düşünüb qərar verirəm. Məsələn, Azərbaycanda bir çoxları Komünist Partiyasının biletindən yanvar qırğından sonra imtina elədi. Mən həmin hadisələrə bir il qalmışdan qabaq rəsmi şəkildə ərizə yazıb o partiyadan imtina eləmişəm. Mən əmin idim ki, o cinayətkar partiyadır və onun gələcəyi yoxdur. Müharibəyə getmişəm, könüllü olaraq. Və biləsiniz, mən bir sıravi əskər kimi getmişəm ora, könüllü, yəni peşəkar hərbçi deyiləm. Yalnız döyüşlərdə rəhbərlik, hərbi rəhbərlik mənim fəaliyyətimi görübdür, nəzərə alıbdır və peşəkar hərbçini mənimlə əvəz edibdir. Çünki orada mən şəxsi rəşadətlər göstərmişdim, rəhbərlik eləmişdim hücum hallarında, müdafiə hallarında və mənim bu qabiliyyətim nəzərə alındı və mən rota komandiri, bölü komandiri təyin olundum. Baxın, Tofiq Yaqublunun fəaliyyəti göz önündədir. Bayaq dedim, meydan, sosial şəbəkələr, mətubat. Baxın, mənim fəaliyyətim haqqında sizdə geniş məlumat var. İndiyənə qədər keçirilmiş bütün kütləvi aksiyalarda, xüsusən də razılaşdırılmamış aksiyalarda Tofiq Yaqublu öndədir.
heç bir halda mən ikinci planda ola bilmərəm. Müharibədə də belə olub, burada da belədir, gələcəkdə də belə olacaq. Məsələn, sizə bir nümunə göstərim. Çoxlu nümunələr var. Yenə deyirəm, sosial şəbəkələr yaxşı bir lakmusdur. Mənim bir sonuncu piketdəki çıxışımı baxın, görün ölkə əhalisi onu necə həvəslə izlədi və necə qiymətləndirdi, nə qədər baxıldılar. Bu, elə belə xırda məsələ deyil. Mənim öyünəcəyim sonuncu o piketdəki çıxışla bağlı deyil. Yəni, mənim xarakterim, tutumum, yapım məhz belədir. Bunu nəzərə almanızı xahiş edirəm. O Mehman Hüseynovla bağlı məsələlər gərginləşəndə düşünmədən dərhal acılıq aksiyasına başladım və gördünüz ki, həmin acılıq aksiyası Azərbaycanda necə dəstəkləndi və Mehman Hüseynova olan dəstəyi, onun müdafiə olunması hərəkatını necə gücləndirdi. Yəni, bununla mən demək istəyirəm ki, məndə bir cəsarətlə bərabər situasiyanı görmək qabiliyyəti, təşəbbüskarlıq qabiliyyəti də var. Bunu nəzərə almanızı xahiş edirəm. Bu dəqiqə müsahibələrdə ən çox sual doğuran Tofiq Yavuzun Milli Şurada olmasıdır və ona görə ən çox tənqid olunuram. Hörmətli xanımlar və bəylər, müsahibənin rəhbərliyi də Milli Şurada olubdur. Onlar Milli Şurada kiminsə namizədliyini müdafiə edən müddətdə olublar. Mən indi Milli Şuraya bu hakimiyyətə qarşı, bu cinayətkar rejimə qarşı, İlham Əliyev rejiminə qarşı mübarizə aparmaq üçün, güllə atmaq üçün ikinci səngər, əlavə səngər kimi baxıram. Bu dəqiqə orada kimisə hakimiyyətə gətirmək mübarizəsi getmir. Ölkədəki status quo-nun, mühitin dəyişdirilməsi, yumşalma, azad seçki mühitinin yaradılması uğrunda mübarizə gedir və xeyli də dərəcədə ciddi ardıcıl mübarizə gedir. Bunun Müsavat Partiyasına, Azərbaycan cəmiyyətinə nə ziyanı var? Mən həbsdən çıxan kimi birinci divan toplantısında demişəm ki, hörmətli dostlar, əgər sabah seçkilər elan olunsa, Milli Şuranın öz namizədi olacaqsa, Müsavat Partiyasında öz namizədi olacaq, mən avtomatik Milli Şuradan çıxacağım, çünki məntiqsizdir. İndiki halda mən ancaq mübarizə enerjimi xərcləmək istəyirəm. Onun müsavatlı mübarizəsinə heç bir ziyanı yoxdur. Kim deyə bilər ki, indiyənə qədər Tofiq Yağubunun müsavatçı kimi fəaliyyəti kimdənsə zəif olubdur? O Dədə Qorqud Prosunda deyirlər ki, süfrəmdən, qılıncımdan nə isəyik görürsünüz? Nə söhbət var burada? Mən yenə deyirəm, hər iki səngərdə döyüşməyi bacarıram. Özümdə enerjini çox istəyirəm. Orada mən heç kəsin təbliğatımla məşğul deyiləm. Ancaq bu rejimə qarşı mübarizə aparıram. Ancaq bu rejimə qarşı. Başqa bir hədəfim yoxdur, başqa bir məqsədim yoxdur. Mən sizə platformamı təqdim eləməyəcəm. Çünki platforma yaza bilərəm. Qalın-qalın sənədlər, belə kağızlar. Mənim konkret dediyim odur ki, müsavat daha mübarizə olmalıdır, daha ardıcıl olmalıdır, daha prinsipal olmalıdır. Mənim etiraz elədiyim o məsələdir ki, bax, indi Arif bəy, əvvəllər də demişdi, çox yaxşı oldu, indi də dedi ki, həmişə deyir, biz heç zaman indiki qədər güclü olmamışıq. Yenə deyir ki, ən güclü bizdik, bəylər, əgər, məsələn, savadlı analardan söhbət gedirsə, mən anamı dünyada bütün analardan çox istəyirəm, amma etiraf edirəm ki, mənim anam həqiqətən də yazıb oxumağı bacarmır. Bu dəqiqə, təəssüf ki, mən düşünürəm, mənim dəyərləndirmələrimə görə Müsavat Partiyası cəmiyyətdə, mübarizə meydanında öz potensialına uyğun yerdə deyil. Biz biraz dala qalmışıq. Mən bunu qəbul edirəm və bunun kriteriyaları var, aydınca kriteriyaları var. Baxın, hamımız o dövrləri yaşamışıq. Məsələn, 93-cü ildən ta 2005 biraz da sonraki dövrlərə qədər hökumətin bütün resursları, informasiya resursları, inzibati resursları, nə bilim, digər resursları ancaq Müsavat Partiyasına, onun başqanı İsa Qəmbərə qarşı yönəlmişdir. O tənqid olunurdu. Yəni,
Hökumət bilirdi onun rəqibi kimdir, kimə qarşı mübarizə aparmaq lazım, kimi ləkələmək, kimi hədələmək, kimi represiya eləmək lazım. İndi o həmin ünvan dəyişib, bunu gizlətmək, danmaq doğru deyil. Mənim də davam odur ki, bu belə olası deyildir. Bu cür potensialı olan partiya daha da qabaqda olmalıdır. Biz yenə irəlidə getməliyik. Ola bilsin ki, kimlərsə səhmi ola düşünür ki, yox, elə vəziyyət yenə əvvəllərdəki kimidir. Mənim fərdim ondan ibarət ki, mən bunu belə görmürəm. Biz zəifliklərimizi etiraf eləməyi bacarmalıyıq. Bunu edə bilmiriksə, müsavatçı deyilik. Bir misal deyim. Bax, biz mübarizə aparırıq, hakimiyyəti kəskin tənqid edirik və hər dəfə də daha doğrusu tez-tez Paşinyandan, Ermənistandan nümunələr gətiririk. Bu deməkdir ki, biz Paşinyanın adamlarıyıq, Ermənistanın adamlarıyıq. Biz Ermənistanı təbliğ edirik, Paşinyanı təbliğ edirik. Müqayisə üçün bir nümunə gətirməlidir. İndiyənə qədər, amma hökumət biz onu tənqid edəndə bizi dərhal erməni dəyirmanına su tökməkdə iddiam edir. Xarici dairələrdən maliyyələşməyimizi göstərir, göstəriş almamızı göstərir. Amma biz nümunə üçün deyirik, müqayisə üçün deyirik. Məsələ, aydın olsun deyirik. Eyni situasiyada bax, mənlə bağlıdır. Çox haqsız. Yalançı bir hücum var. Güya ki, mən kimlərisə tərifləyirəm, kimlərisə belə yuxarı başa çəkirəm. Elə bir şey yoxdur. Bizim fəaliyyətimizi müqayisə eləyəndə mən kimlə eləməliyəm? O partiyalarla müqayisə eləməliyəm ki, bir özüdür, bir də qovluğu. Biz yəqin rəqib üçün, özümüzü müqayisə eləmək üçün bir hücum təşkilat götürməliyik. Ad çəkən kimi dərhal deyil və ki, sən kimisə təbliğ edirsin. Bu günə qədər bir dənə nümunə, bir yazı, bir vergül, bir apostrof göstərin ki, Tofiq Yavrulu harca deyir, filan təşkilat bizim təşkilatdan yaxşıdır, filan təşkilatın lideri bizim liderdən yaxşıdır. Elə söz mən demirəm. Mən sadəcə olaraq deyirəm ki, biz qalmışıq, geri qalmışıq biraz. Kimdən? Mən məcburam o adı çəkməyə. O adı çəkəndə deyirlər, sən onu təbliğ edirsən. Bilirlər nədən danışsan. Bilirlər nəyə görə deyirəm. Amma İşlərinə yaramır, ona görə elə də deyirlər. Görüşlər keçirmişəm və burada da soruşuram. Kim deyə bilər ki, bax, bu 2019-cu ilin 13 oktyabr gününə Müsavat Partiyası tək başına hakimiyyətə gələcək? Soruşdum, hamı deyir ki, yox, mümkündür, tamamilə doğrudur. Və sonunda elementar məntiq nədir? Biz deyirik ki, biz mütləq kimlənsə əməkdaşlıq eləməliyik. Yenə həmin sual ortaya çıxır. Əməkdaşlıq kimlə olmalı? Nə bilim, bir sədir, bir qovlu olan təşkilatla mı? Real qüvvələrlə, real gücü olan qüvvələrlə. Mən sadəcə olaraq, bəzilərdən fərqli olaraq demirəm ki, onlar hamısı şeytan, biz mələkləri. Tarix boyu demişəm ki, bizdə də var, onlarda da var, yalançı, böhtan atan, amma biz real qüvvələr bizim. Biz əl-ələ tutub mübarizə aparmalıyıq. Əks təqdirdə, bu alınmayacaq. Bu dəqiqə İlham Əliyevin ən çox qorxduğu Xalq cəbhəsində müsavatın bir yerdə olmasıdır. Onun ürəyindən keçir, təmişə biz bir-birimizi qıraq, dağıdaq, ən pis halda biz ayrı-ayrı istiqamətlərdə gedək. Birliklərimiz kövrək olsun, müvəqqət olsun. Mən həbs olunanda təxminən 2-3-cü ayın arasıydı. Gəldi, mən çağırdan müstəntiq görüşə, 3 nəfər adam gəldi yuxarıdan belə. Danışlar oradan, buradan və onlar mənə israrla dedilər ki, sənin çıxmaq şansın var. Amma sən bu birlik söhbətini yığışdır, sənin nəyinə lazım, bir birlik. Gəl, yaxşı müsavatçı ol, müsavatın rəhbəri ol, gəlin hakimiyyətə, bizi xilas edin, Qarabağ xilas edin. Amma bu birlik söhbətini unudun. Mən gəlmişəm divanda mənə, başqan, digərləri, tələb edirlər ki, yığışdır bu birlik söhbətini. Lazım döy, ziyanlıdır, mühazirə okurlar, mənə izah edirlər ki, birlik çağırışları yersizdir. Mən isə burada cəsarətlə deyirəm, ki, birlik haqqında mən özüm yeganə siyasətçi sayıram ki, kameralar qarşısında, diktafon qarşısında nə demişəmsə, daxili müzakirələrdə də onları demişəm. Publika üçün bir söz, burada başqa söz, başqa hərəkətlər eləməmişəm, bu faktdir. Kimsə durub bunun əksini mənə sübut edə bilməz. Mən deyirəm ki, mən müsavatın başqanı olsam, tam sizi əmin edirəm. Real müxalifətin, çox ciddi, real, kövrək olmayan, zərurət kimi dərk edilmiş bir birliyi olacaq, hansı ki İlham Əliyev yoxsuna hər şey çəkir.
narahat edir. Bu olacaq. İndiyənə qədər olan bütün birliklər belə situasiyanın pressiq altında, seyidnot vəziyyətində kövrək bir şəraitdə olubdur və tecə də dağılıb gedibdir. Əmin olarsınız. Və ikinci bir məsələ, o da çox belə vicdansına uydurulmuş yalandır. Güya ki, Tofiq Yaqublu müsavatı Milli Şuranın bir filialına çevirəcək, onun içində əridəcək. Mən sizə bir söz deyirəm, diqqətlə qulaq asın. Mənim qəti elə bir fikrim yoxdur. Mən deyirəm ki, bərabər hüquqlu, önə çıxmaq ən pis halda bərabər hüquqlu bir mübarizə aparmalıyıq. Mütləq aparacaq və buna nail olacaq. Birliyi dərk eləmək lazımdır. Bunun zərurət olduğunu dərk eləmək lazımdır. Bir söz yadına salıb deyirəm. Baxın. Başqa bir məsələ. Tarix göstərdi ki, mənim baxışlarım həqiqətdir, doğruymuş. İndi biz bir partiyanı tanımadıq, onun başqa bir qanadını tanıdıq. Amma zaman gəldi, göstərdi ki, biz bu illər ərzində məhz o tanımadığımız təşkilatla seçki bloklarına getdik, birgə hərəkətlər elədik. Məlum oldu ki, qərarlar səhv imiş, də doğru deyilmiş. Biz real tərəfi qoyub, İrreal tərəflə, hansısa hisslərə görə, şəxs hisslərə görə, bilməm nəyə görəsə, bu qərarları qəbul eləmiş və tarix də göstərdi. Amma indi biz kimlə bir yerdə olur? Milli Şuranı qüvvə kimi tanımırıq, amma onların mitinglərinə gedir. Onlar bizsiz mitinglərin eləndə inciyirik. Bəs onları qüvvə kimi tanımırdınız. Axı, bu reallıqdır. Yenə deyirəm, mən heç bir halda müsavatı Milli Şuranın içində əritmək istəmirəm. Amma deyirəm ki, bu reallıq, bu mübarizə varsa da real qüvvə ilə olmalıdır. Baxın, mən namizədimi elan eləyən günü, bax o hökumətin münasibətini deyirəm. Hökumətin bütün saytları, o Facebookda səhifələr var, sponsorlu paylaşımlar, hamısı Tofiq Yaqublunun əleyhinə kampaniya başladı. Məhz Tofiq Yaqublunun. Özə nəyə gətirdilər? Məhz Cəhbə, Milli Şura, Əli Kərlili, Cəmil Həsənli buna görə ki, müsavatçıları qıcıqlandırsınlar, nə bilim, onun namizədinin əleyhinə olsunlar. Mən özümü təqdim eləmişəm. Bu mübarizəm aydındır. Hamısı gözünüzün qarşısında olub. Nə şübhə ola bilər, nə bir fərqli fikir ola bilər ki, Tofiq Yaqulu nə isir, nə onunla mübarizə aparır. Başqa bir səhv nədən ibarətdir? Mən baxıram ki, elə daxili müzakirələrdə zaten deyirlər ki, partiyanın nüfuzu heç də mitinglərə gələnlərin sayıyla ölçülmür, o partiyanın liderinin danışdığına, yazdıqlarına, qoyulan layiqlarla ölçülmür, o video müsahibələrinə, baxışlarla ölçülmür. Əlbəttə, o sosial şəbəkələrin bir alqoritmi var, ola bilər ki, birdən həddən artıq çox olsun, həddən artıq az olsun, amma bunu danışlar. Nə ilə müəyyənləşdirilərik? Necə yəni elə ola bilər ki, partiya miting keçirir, onun mitingdə çox adam gəlir, amma sən demə, onun nüfuzu bu qədər deyilmiş. Deyirik, seçkilərdə həll olunacaq. Bu elementar məntiqdir. 200-də gəlir ki, məntiqdir. Kimin sosial şəbəkələrdə, mətubatda, meydanlarda tərəfdarları çoxdur, o da qalib gəlir. Dünyanın başında necə qalib gəldi? Sarkaşmi necə qalib gəldi? Elçibay necə qalib gəldi? Cəmiyyət sənin tərəfindədirsə də mütləq sən qalib gələcəksən. Çünki ictimai əhval ruhiyyə hər şeyi həll edir. Hər şeyi həll edir. Və bir şeyi bilin. Partiyanın rəhbəri cəmiyyətdə nüfuzlu olmalı. Çox vacib məsələdir. Çünki sabah bu partiyanın sədri, rəhbəri üzünü xalqa tutub meydanlara səsləyəcək. Seçkilərdə gəlib həmin partiyaya səs verməyə səsləyəcək. Onda bilinəcək. Biz özümüzü tərifləyək, bizdən yaxşısı yoxdur. Biz belə bir nömrə deyək, nə olsun, bu bir dərnək deyək, bir sağlıq yarışması deyək. Özümüzü niyə aldadaq? Biz səhvlərimizi deməyi bacarmalıyıq. Ən dəhşəsiz oldu ki, səhvi deyən adamı partiyanın nüfuzdan salmağa çalışan, partiyanın nüfuzuna xəlal gətirmək damğası vurur. Bu yaraşmaz. Təəssüf ki, müsavatda belə şeylər olub, bu günə qədər olub. Biz hökuməti şəffaf olmamaqda qınıyırıq, tənqid edirik çox haqlı olaraq. Müsavatın idarəçiliyində də yaxşı hallar yoxdur, çox təəssüf ki, olubdur. İndi bəziləri cəmiyyətə sızıbdır. Baxın,
Tofiq Yaqublu Müsavat Partiyasının başkanlığı müavinliyindən azad edilir, başkanın səlahiyyətidir. Bu vaxt heç divana məlumat verməyə ehtiyac duyulmur, hətta bu dərəcədə. Adamlar var, partiya üzvüdür, sadəcə olaraq rəhbərlə münasibəti yaxşı, onlara arayış verilmir. Halbuki verilməlidir adama verilmək, sən o yaxşı adamdır, pis adamdır, sənə tərif deyir, sənə tənqid deyir və qanunçuluq tələb edirik. Hamının hüquq qarşısında eyni olmasını tələb edirik, elə şey olarmı? Baxın, Müsavat Partiyasının adamı partiyada necə çıxırlar? Biri Avropada birinə zəng eləyir və biri onun yanından keçəndə güya ki, o danışılanları eşidir. O danışılanları eşidəni gəlib bir nəfərə deyib, o da evindəki şikayət edib və bu əsaslarda adamı partiyadan çıxardıblar. Bu elə şey olarmı? Bu İlham Əliyev məhkəmələrində belə betər adama torba tikilmir. Bu faktdır, qərar var, belə olmamalıdır. Yenə deyirəm, mən demirəm ki, o çıxardılan adamlar təmiz adamdır, ideal adamdır. Amma biz ki, onunla hüquqa hörmət eləməliyik. O təqsirləndirən şəxsin də bir hüquqları olmalıdır, onu əsasında çıxartmalıyıq. Çoxlu belə nümunələr var. Necə ola bilər, məsələn, Müsavat Partiyasının başqan müavini, divan üzvü, məclis üzvü bu günə qədər o siyahlarla məşğul ola bilmədi, tanış ola bilmədi. Elə şey mi olar? İndi deyirlər ki, sərbəstdir, sərbəstdir. Gələn gündən bunun davasını edirik, deyirik ki, bax, söz söhbət var, verin biz də tanış olaq. Nə buradakı sənədlər verirlər ki, tanış olaq, nə Avropadakı sənədlərə çıxış qorlar, sonra deyirlər, sübut qoyun ortaya. Paraya dəymə, bütövə dəymə, doğra doyunca yiyiz. Əlimizdə bir-iki fakt var, amma səbimi olmadı deməli söz sənət darayışdır. Buyurun, götürün, baxın, nə doğru dök, deyin düzəldə. Bunlar olubdur müsavadda, əziz dostlar, olub. Çox təəssüf ki, olubdur. Baxın, Müsavat Partiyasının tanınmış üzvləri var. Strassel'in siyasına qarşı mübarizə aparır. Təsəvvür edirsinizmi? Strassel'in siyasına qarşı mübarizə. Mehriban Əliyevin namizədliyini təbliğ edir. Nə bilim, Vilayət Eyvazovun daxilişlər nazir təyin edilməsini təbliğ edir. Nə bilim, biri yenə Mehriban Əliyevanı təbrik edir. Bu haqda onlardan bir kəlmə soruşulmur. Amma bu illər ərzində Tofiq Yaqublunun hər yadarımız gedirdi, divan üzvləri oturur. Mən neynəmişəm, nə çağırmışam? Mən demişəm ki, rədd olsun bu hakimiyyət, xalq, cəmat, qalqaq, rədd elə bu uğru quldur İlham Əliyev hakimiyyəti. Nə pis eləmişəm? Buna görə mən sorulanmışam, tələb edilib ki, naxaq onu yazdın, niyə yazdın, olmamalıdır belə. Amma deyirəm ki, Mehriban Əliyevanı təbliğ edən müsavaşdan soruşmağı heç rəva bilmirlər. Bu reallıqdır. Ona görə deyirəm sizə, o salam Əliyevsad yenə qalmalıdır, yenə salam. Yeyin, için, gəzin. Amma biz müsavaşıyıqsa həqiqətə səs verməliyik. Əgər biz, məndən kimsə xaiş edib, elə o əadət əlgə eləcə səs verəcəm, bu müsavaşılıq olmayacaq, dostlar. Vaxt, Əli? Abel Acabəhli oğlu, Osman Kazım. Nəysə. Mənim nə qədər vaxtım var? Deməli, başqa bir məsələ. Baxın, nəyi deyirəm mən sizə. Bax. Osman Gəbəyin çıxışları ayıq olsun. Osman Gəbəyin çıxışları. Bir dəqiqə. Danışanlara mani olmaq xahiş edirəm. Başqa bir məsələ. Bax. Xahiş edirəm. Elə bu münasibət göstərir özüm. Bax, həmin söhbətdə. Həqiqət səhv eləmir. Söhbət nədən gedir, dostlar? Bax, yenə deyirəm. Biz partiyayıq. Partiyanın fəaliyyəti və onun liderinin fəaliyyəti göz önümüzdədir. Biz cəmiyyət işləməliyik, cəmiyyət bizi qəbul eləsin, cəmiyyət bizim arxamızca geçsin. Mən dedim, bunun yerlər var, da bunun göstəriciləri var, meydanlar, sosial şəbəkə, mətubat. Baxın, hörmətli İsa bəy, yenə deyirəm, mən İsa bəyin haqqını danan varam, hətta, amma bunu tənqid eləməliyəm. Tənqid eləməsəm, müsavatçı olmazdı. Müsavat Partiyasının başkanlığa, belə, prezidentliyə namizədidir. Prezidentin amcət hökumətlə döyüşməlidir, hər gün döyüşməlidir, gündə 2-3 dənə yazmalıdır. Baxın, nə cür olur? Tofiq Yaqublunu Daxilişlər Nazirinə çağırırlar, Respublika Prokurorluğuna çağırırlar və orada hər daxili görüşdə məni hədəliyirlər. Üstəlik, qayıdıram evə Daxilişlər Nazirinə, Respublika Prokurorluğu Tofiq Yaqublunun həbs ediləcəyi ilə bağlı rəsmi bəyanat yayırlar. Yəni, bu hadisə İstənilən bir vətəndaş, istənilən bir müxalifətçi ilə bağlı olsa belə, Müsavat Partiyasının borcu idi ki, buna reaksiya versin. Yəni, rəsmi dövlət strukturları vətəndaşı siyasətlə məşğul olduğuna görə tənqid edir. Hədəlirlər. Müsavat Partiyası buna mövqə bildirmir.
ne hürmetli İsmail Bey, ne Arif Bey, ne Gülağ Aslan, ne heç bir Facebook'da statüsle yazmırlar. Siz təsəvvür edirsiniz mi? Yani doğrudan sıradan böyle bir şey, Tofiq Yavuz Çağrı resmi devlet strukturlarında hədəliyirlər. Reaksiya yoxdur. Veya başka bir mesele. Bir hadisə olubdur. Mesela həmin gündə olan hadisələri hatırladıram. Ülkənin en tanınmış vəkillərindən biri Adil İsmail o vəkillər kollegiyasından çıxardırlar. Müxalifətin yeganə nəfəsli olan mitin keçirdiğimiz yeri məhsul stadionunu təmirə bağlayırlar. İlham Əliyev yoxdur, öldü, qaldı, qaçdı və Patruşev Druh Azərbaycana gəlir. Və cəhbəçi Ruslan Əmirli oğurlanır. Bu adi oğurluqdan deyil. Çünki o Milli Fədailət Birliyi var ha. O avtomatla, tapançı ilə silah çəkmişdir. Və meydanda da onların səs yazısı var ki, biz oğurlamışıq onu. Bu hadisələr olan kimi bizim prezidentə namizəd hörmətli İsa bəy Azərbaycan-Xorvatiya oyununun təhlilinlə bağlı geniş yazı yazır. Bu olmamalıdır. Futboldan yazdırmaq olar ya ayda bir dəfə. Məsələn, mən bir dəfə dostlarla hörmətli Arif bəy Facebook profilini yoxladım. 71 gün dala getdik, bir dəfə İlham Əliyevin adını çəkdim. Bir dəfə. Amma bu missiyadır, bu borçdur, bu öhdəlikdir, bu zövqə bağlı deyil. Əfvan ruhiyyə bağlı olan məsələ deyil. Müsavat liderinin, müxalifət liderinin işi hakimiyyətlə döyüşməlidir. O hakimiyyət ki, cinayətkardır, oğrudur, yaramazdır, quldurdur, təslimçidir. Heç bir halda barışmaq olmaz. Biz, məsələn, şəxsən mən nədən yazıram ekologiyadan, filologiyadan, nədən hərif, frib, məntiq aktarım, onu calıyıram İlham Əliyevə. Çünki sübut edirəm ki, bu məsələdə də onun günahı var. Məncə, müxalifətçi belə olmalıdır, lider belə olmalıdır. Mən sizi tam məmin edirəm. Əgər Tofiq Yavuz Müsavat Partiyasının başqanını seçilərsə də, müsavat tarixində, Azərbaycan müxalifətçi tarixində tamamilə yeni bir era başlayacaq, yeni bir dönəm başlayacaq. Olur da, bax, məsələn, məşhur futbolçular olur, ilin hansı vaxtlarındasa artıq o yaş gəlib keçir. Yenə deyirəm, hər iki bəyimiz kifayə qədər dəyərli, Azərbaycan tarixində qızıl hərflərlə düşmüş şəxslərdir. Bunun pafos, söz xatirinə deyirəm, reallıq belədir. Amma bir zamanı gəlib da indi nə hansısa İsa bəyin səhhətində ciddi problemlər oldu, nəsə oldu. Fakt ortadadır. Mən dediyim məsələləri hər bir kəsin yoxlamaq imkanı var, təsbit eləmək imkanı var və bu axırıncı bu rəy sorğuları var. Bax, o gün canlı debatda göstərdilər ki, Meydan TV-nin yayımında 58% bu soruda iştirak edənlər mənim namizədimi müdafiə ediblər. Baxıram, dünən Kanal 13 keçirdi, 89% soruda iştirak edənlər Tofiq Yavuzun namizədini müdafiə edir. Azərbaycan səyahəti sorğu keçiribdi, 93% Tofiq Yavuzun namizədini müdafiə edir. Əlbəttə, mən bunu tam həqiqət kimi deyirəm, amma bunu heçə də atmaq olmaz. Bu bir reallıqdır. Xüsusən də Kanal 13 ilə Meydan TV-nin onun auditoriyası məhz o bizim auditoriya deyil. Yəni Tofiq Yavuzluya dəstək verəcək auditoriya deyil. Digər tərəfdən dərhal da onu o nəticəni, bunu trolların işi adlandırmaq heç də doğru deyil. Təsəvvür edin ki, o göstəricilər məsələn, başqa bir namizədlə bağlı olacaq. Sözsüz ki, elə təqdim olunmayacaqdır. Bu, xalqın gözü, elin gözü tərəzi kimi deyiləcəkdir. Amma Tofiq Yavuzlu ilə bağlı belə yaxşı nəticələr var. Bunu isə trolların əməyi kimi deyilər. Baxın, ən çox hakimiyyətin trolları, bax, burada mənə qarşı çalışır. Mənim yazıqlarıma baxın, yerin altına baxın, o dislike-lara baxın, hökumətin saytlarına baxın, nə qədər aşağılayıcı yazılar, materiallar verirlər. Bunun özünün göstəricisidir. Hökumət heç bir halda istəmir ki, Tofiq Yavuzlu Müsavat Partiyasının başqanı olur. Əlbəttə ki, heç bir başqan ona sərf eləmir. Nə Arif bəyin, nə Yadigar bəyi. Amma üç pistdən birini seçmək məsələsinə gələndə qətiyyətlə onlar Tofiq Yavuzlu istəmir. Sizdən xahiş edirəm, İlham Əliyevin bu hakimiyyətinin arzusunu gözündə qoyaq. Yenə deyirəm, qoyun o bağlılığı, gözü yumluğu, məsələn, oldu, dostluq münasibətlər qalsın yerində, şəxsi münasibətlər qalsın yerində, amma o kabinədə vicdanınızın səsinə və reallığa qulaq asaraq, reallığı görərək səs verməyinizi xahiş edirəm. Çox sağ olun, təşəkkür edirəm.